Vaxtınız xeyir. Bugün sizlərə blok suallarından birinin izahını təqdim edirəm. Sualın şərtində qeyd edir. Verilmiş cümlələr əsasında cədvəldəki uyğun fikirləri müəyyən edin. Bu açıq pəncərədən aşağıya, bağçaya baxaraq susdu. Bu sözlər mənə bahar gecəsinin həzin musiqisini xatırladırdı. İndi isə ortaq cəhətləri seçəcəyim. Şəxs əvəzliyi işlənmişdir. Bəli, hər iki cümlədə şəxs əvəzliyi işlənib. O və mənim şəxs əvəzliyi var. Leksik mənası olmayan sözlərdən də istifadə edilmişdir. Leksik mənası olmayan sözlər dedikdə, yəni köməkçilik hissələri nəzərdə tutur və köməkçilik hissələri olmadığına görə ortaq cəhət deyil. Keçmiş zamanda olan feil var. Birinci cümlədə keçmiş zamanda olan feil var. İkinci cümlədə isə xatırladırdı sözü indiki zamandadır. Ortaq fikir deyil. İndi isə ortaq cəhət olmayanları seçəcəyim. Feilin təsriflənməyən formasına aid nümunədən istifadə edilmişdir. Bəli, birinci cümlədə baxaraq feili bağlamaq var. İkinci cümlədə isə yoxdur. Demək ortaq cəhət deyil. Adi dərəcədə olan sifət var. Bəli, hər iki cümlədə adi dərəcədə olan sifət var. Birinci cümlədə açıq, ikinci cümlədə isə həzin sözü adi dərəcədə olan sifətdir. Demək ortaq fikirdir deyə götürmürük. 6-da isə qeyd edir. Həm müəyyən yəliş, həm də qeyri-müəyyən yəliş halda olan söz işlədilmişdir. Birinci cümləyə bunu şamil edə bilmərik, amma ikinci cümlədə isə bu uyğun bir fikirdir. Bahar sözü qeyri-müəyyən yəliş halda, gecəsinin sözü isə müəyyən yəliş haldadır. Yalnız bir cümləyə aid deyə 6-nı da götürürük. Düzgün cavabımız 1, 4, 6.